Bu kaç tane? Sağ ayağımda. Böyük dəraltı vena deyirik. Həmin damar yoxdur. İdeal şəkildə danardan qaldırıb. Dediyinə görə 15 il bundan qabaq təxminən Moskvada əməliyyat olunub. Yoxdur bu damar. Mən bunu harasını əməliyyat edeyim? Və ya indi nənə çönsün arxanı. Arxanı çön. İndi həmin yerə ayaqda, bax sağ ayağında kiçik dəraltı vena deyirik. Kiçik dəraltı vena da budur. 1-2 milli damarın ölçüsü var və ya yoxdur. Burada refluksu yoxlamağın mənası yoxdur. Çünki 1-2 millidir. Mən indi bu xəstənin harasını əməliyyat edeyim? Yoxdur bunun problemi. Hə, problem nə hesab olunubdur? Nənə, üzünüz mənə tərəf çıxır. Yox, şişlər bir də ağrıyır. Bu nənənin burası bərkiyib, ağrıyır. Burada da bir neçə nə qıvrım var. Sırf estetik bir problemdir. Bax, estetik görkəm bir şeydir. Bax, bunlardan, kapliyardan bunun fərqi yoxdur. Bu problemi hesab olunub ki, bu tamam başqa bir xəstəlikdir. Bu xəstəyə özünə məlumat verəcək. Hesab olunub ki, damarlıq. Damar yoxdursa bu necə damarlıq ola bilər? Yəni biz onu əməliyyat eləmək istəsək boş yerə, lazımsız yerə haranı əməliyyat edəcəyik mən onu bilmirəm. Bu damar yoxdur, bu da sağlamdır. Harasını əməliyyat eləyərsən?